Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnettarım bizi izlediğiniz için. Müğənni Rəqsani İsmailovanın Rusiyada işlemeye gedən müğənnilərlə bağlı dediği sözler etrafında qalmaqal bitmək bilmir. Bir az akşam azı istinadan haber verir ki, bu dəfə məktər artist Nigar Şabanova ilə Rəqsani və qızı Aysun İsmailova arasında qalmaqal yaşanıb. Belə ki, Nigarın verilişlerden birində dediği Aydan Arı sudan duru olub. Niyə? Niyə bir-birinizi gözdən salırsınız? Şişi danışdım, dünənimi yaddan çıxardım, bugün hamının aybını açdım, hamı məni sevəcək. Müəyyən yaşı keçməkişli həyat yolu var sözleri qarşı tərəfə özündən çıxarıb. Rəqsani Nigarın ünvanına təhqirlər səsləndirərək onu tanımadığını deyib, tanımıram kimdi danışmaq istəyib. Ad çəkməyib, amma mənim işlətdiyim sözlərlə bağlı mövzu qoyulub və o da deyib. Eşitdim ki, əməkdar artistdir, şəxsi münasibətim yoxdur. Mələk xanım Əyyubovanın tələbəsidir. Nigar xanım ola bilər əməkdar artistsən, amma sənin başın üçün deyil mənim haqda danışmaq. Çaşma çaşanı aşırdıram. Ağzını başla otur yerində. Başın girməyən yeri bədənini soxma. Sənin üçün Mələk xanım deyiləm. Nə demişəm, əcəb etmişəm. Keçmişim deyirsən, nəyim olub? İfaçının qızı Aysun İsmailova isə Nigarın meyxanaçı Tərlan Noxanlı ilə eşk yaşadığını iddia edib. Nigarın qarşı tərəfə cavabı gecikməyib. O qarşı tərəfə xəbərdarlıq edib. Çox heyif, bugün qadınlığını itirib danışığı bilməyənlərə. Fikrin nədənsə məhz elə Rəqsani İsmailovanı qıcıqlandırıb. Mən hörmət edən xanımam uşaq deyiləm, dünyanın yarıdan çoxunu gəzib sənətlə məşğul olub, çoxlarının yuxuda belə görmədiyi səhnələrdə çıxış etmişəm. Nə toy oxumağımı, nə də boş-boş kimisə hesabına efirlərdə göbəyimi kişilərə reklam etmişəm. Fikir bildirmişəm, bəli, bugün Instagramdan pozitivlik almaq olmur. Nəinki siz 80% müğənnilər çıxıb bir-birinin eyibini açır. Hansı ki hamısının səhvi var. Qadın birliyi xanımlı hamısı itib. Heç kimdən qorxan qız olmadım, olmaram da. Sözüm olanda çıxıb mərcə ad çəkib danışmışam. Namərcə ad gizlətməmişəm. Qaldı meyxanaçıya. Tərlan Novxanlı ilə duetim olub, qardaş kimidir mənə. Onun xanımı mənə əziz insandır. O kənardan namusa toxunan kim idisə, onu mənə sübut etməsə, elə cəmiyyət qarşısında sübut etməsə ən pozğun qadın özüdür. Sizə bu danışıqları yaraşdırmadım. Yaşda sizdən kiçik olsam da sadəcə ayıb olsun. Bədbəxtçiliyimiz elə burasındadır ki, zənglə danışıb problemlərimizə aydınlıq gətirə bilmirik. Bugün hamı süddən çıxmış ağ qaşıq olub.